Nərmanov rayonunda yerləşən marketlərdən birində xanım müştərinin əl çantası uğurlanıb. Bu barədə zərər çəkən rayon polis idarəsinin 28-ci polis şöbəsinə müraciət edərək, içərisində 250 manat olan çantasının naməlum şəxs tərəfindən uğurlandığını bildirib. Şöbə məkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən Tərtər rayon sakini Fani Səfərov saxlanılıb. Saxlanılan şəxsin mağazada törətdiyi uğurluq əməli obyektin təhlükəsizlik kameraları vasitəsilə lentə alınıb. Saxlanılan şəxs ifadəsində törətdiyi cinayəti etiraf edib. Qızın sumpacını götürüb çıxmışam mağazindən. Başqa bir hapisəbi orada olmuyor. Qeyd edilən faktla bağlı Nərmanov rayon polis idarəsinin 18-ci polis şöbəsində saxlanılan şəxs barəsində inzibati protokol tərtib olunub və onun barəsində Nərmanov rayon məhkəməsinin qərarı ilə bir ay müddətinə inzibati həbs seçilib.